Cəbhənin Ağdam istiqamətində gedən döyüşlərdə Ermənistan silahlı qüvvələrinin bölmələrinə ciddi ziyan vurulub. Müdafiə Nazirliyindən verilən məlumata görə bu istiqamətdəki 37-ci atıcı diviziyanın 4-cü motoatıcı alayının müdafiə sahəsindəki mina atan batareyasına endirilən artilleriya zərbələri nəticəsində düşmən itki verərək mövqelərini tərk edib. Alayın gücləndirilməsi məqsədilə buraya gətirilən və içərisində könüllü əsgərlər olan avtobus qəzaya uğrayıb. Nəticədə 30 nəfərədək ehtiyatdan çağrılmış hərbi vəzifəlilərin xəsarət aldığı məlum olub. 62-ci artilleriya briqadasının 4-cü reaktiv divizyonunun atəşə tutulması nəticəsində bir ədəd BM-21 qrad yayılım atəşli reaktiv sistemi sıradan çıxarılıb. Şəxsi heyət arasında ölən və yaralananlar var.